olmasın. Azerbaycan, Rus, İngiliz ve Türk dillerini mükemmel bilen, ölkə daxili ve ölkə xarici bir neçə kurslarda, seminarlarda ve konferanslarda daim iştirak etmiş. O cümleden Həkimlərin Təkmilləşdirmə İnstitutundan kurs almış, hazırda Modern Hospitalda çalışan Funksional Diagnostika Mütəxəssisi, Ultrasəs Müayinəsi Həkimi Gülnar Məmmədov alqışlarınızla səhnəyə dəvət etmək istəyirəm. Gülnar xanım buyursun. Gülnar xanım, sizə bunlar həmişinizdə, həmişinizdə hazırda çox güzel görsəniz. Buyurun, buyurun sözlərinizi deyərsiniz. Axşamınız xeyir olsun. Diplomamın bütün həmkarlarımı, xüsusilə Modern Hospital həkimlərini təbrik edirəm. Çalışdığım qısa bir müddətdə aldığım ilk diplomadır bu. Əməyə sayğı göstərdiyinizə görə çox təşəkkür edirəm. Biz də sizə təşəkkür edirik.